Salam əziz uşaqlar, xoş gördük sizləri. Gözəl dostlarım, bu gün mən sizə bir gözəl nağıl danışacağam. Nağılımızın adı isə Balaca Yekə Siçan. Mənə diqqətlə qulaq asın. Günlərin bir günündə bir balaca siçan bir yekə təpənin üstündə gedirdi pəndir alsın amma o zamançı o təpənin üstünə yetişdi təpəsi içələndə o zaman siçan qışqırdı züzür zəhlə züzür zəhlə amma o bir zəlzələ deyildi siçan bir vaxtdı oyan bu yana qovdu heç o təpə deyilmiş o bir aslanmış yeçi aslan qafdağa qava və siçanın kuyruğuna aldı <laughs> El şamman qabaq, bir yağlı tüçə yeməyə yatışar. <laughs> Amma balaca siçan istəmirdi yeyəcəyin. O istəyirdi ki, o gecə keçsin bir böyük pəndir qonaqlığına və neçə gün qabaqdan qonaqlığı gözləyirdi. Onda yeyçi aslan istədi onu açsın ağzına. Siçan dedi: He, ha, ha, şükrəm, məni yemə, sən icazə ver, mən gedim, məndə əvəzinə bir gün sənə çörəy yedərəm. Onda aslan sənin sözünü eşitdi. He bir dayandı və ucdan bir qəhqə çaltdı. <laughs> o elə gülməli bir sözü ki, aslan ömründə he heç eşitməmişdi. Yəni nə? Sənin kimi bir balaca siçan istiyi mən keçərikdə aslana köməkçi olsun. <laughs> o çox gülməli bir sözdü. Aslan yenə də güldü. O qədər güldü ki, qarnı ağrıdı. Sonra dedi: "Ah! ah o çox gülməli idi. Onunla çi gülməliyi bitdi, balaca siçan dedi. Başı istə. İndi sən elə gülməlisən, mən sənə icazə verərəm, cedəsən. Amma daha bir də mənim kürəyimdə yerimə. Elə onu dedi və balaca siçanı qoydu yerə. Və siçanın qaçmasına baxdı. Günlərin bir günü, bir il ondan sonra Aslan zəncərlikdə dolanırdı. Büydən bir şey onu çəkdi üstə və ağızdan aslandırdı. O bir dənə ovçu toğı idi və aslan da o tora düşmüşdür. O qışqırdı. Kömək, kömək! Büynafər tez köməyə çıxın. Bu zaman təsadüfən balaca səsçan da oradan keçirdi ki, aslanın qışqırığını eşitdi. Siçan öz-özünə dedi: ə, "Elə bil, elə bil, elə bir nəfər köməstir." Və özünü tez ora yetirdi. Göyə bir baxdı və soruşdu: "Ey, sən həqiqətən aslan değilsən ki, məni yemədin, hə?" Ona baxmayaraq aslan çatın vəziyyətdə idi. Amma balaca siçanı qanıb. O his üzə vaxt məhəlləyə oxudu dedi. O mənam, o mənam təz ol indi sən şansın də çi? Mənə çümədəsən, qaç, qaç və yardımçı gətir. Amma balaca sızsan, oğçuların ayaqlarının səsinə görə ki, yaxınlaşdılar. Çəksəm dedi. Ey, ey daha yardımçı gətirməyə vaxt yox. Obi, <laughs> Obi saniyə fikirləşdi, döndü bir Çiçik çaldı ki: Et atmışam, atmışam. <laughs> Mən səni özün qurtaracam. Aslan dedi: "La, oğlun haracı edib. Necə bir balaca siçan məni bir tikət ordan qurtara bilər?" Amma aslan danışa-danışa siçan da çıxdı ağacın üstünə və başladı toru çeynəməyə. Siçan toru çeyniyə-çeyniyə deyirdi: İndi qurtarar. Deyildi ki, indi qurtarar, indi qurtarar. Ovçularının da səsi yaxınlaşırdı. Düylən, qoru çənləri qaldı və aslan maculdu. Aslan da qəhdayəni uzadan bilməyə səyr etdi. Ovçular hamısı qorxudan qaçsılır. Eləcə ovçular getdilər, aslanla seçan ələlə verdilər. Seçan dedi: "Ey gördün, mən sənə demişdim, bir gün sənə çömək olaram." Aslan dedi: "Mən çox sevinirəm ki, sən o gün yemədin. Nə yaxşı, o gün o söz sənin üçün yetirdi tez." Hə, o gündən sonra balaca Seçanla aslan yoldaş oldular və hər zaman aslanın kürəyi qaşınsaydı Balaca sicixan 10-cu rayonunda dolanardı. Həzır uşaqlar, onunla da nağlımız sona yetdi. Göydən üç alma düşdü. Biri mənim, biri nağlıd yənin, biri də özümü.